Aygüllə münasibətlərimizdə ciddi bir problem olmayıb. Bunu Oxalca açıqlamasında itkin düşən Hacıqabul rayon sakini Aygül Sultanovanın həyat yoldaşı Rövşən Sultanov deyib. Onun sözlərinə görə ciddi mübahisələri olmayıb. Söz söhbətsiz ailə olmur, amma elə ciddi bir problemimiz olmayıb. Yanvarın 12-sində Aygülün ad günü idi deyə məndən hədiyə istəmişdi. Dedim ki, maaşı ayın 15-i alacağım. Cavabım xoşuna gəlmədi və hirslə, sən indi sabah məni evdə taparsan, dedim. Fikir vermədim, düşündüm ki, qadındır, əsəbləşib. Ayın 13-ü səhər saat 7-də işə getmişəm, uşağın dediyinə görə mənim ardımca da paltarlarını yığıb, o çıxıb gedib. Bugünə kimi heç bir xəbər ala bilmirik. Rövşən Sultanov qeyd edib ki, bu həyat yoldaşının acıq edərək evdən birinci gedişi deyil. Bundan əvvəl həm Hacıqabuldakı qohumlarından biri gilə, həm də Bakının Digah kəndində yaşayan qardaşı gilə gedib.